vaxtınız xeyir. Günün bu saatında Real TV-nin efirində problem verilişində xoş gördük. Komandamız bugün də sizin şikayətlərinizi dolğun şəkildə işıqlandıracaq. Reportajlar hazırlayıb. Onları təqdim etməzdən öncə ünvanımızı xatırlatmaq istərdim. Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 221. Həmçinin bizim 055-510-0202 qaynar xəttimizlə də əlaqə saxlayaraq şikayətlərinizlə bölüşə bilərsiniz. Oğuz rayonunun Calud kənd sakinləri illərdir yolsuzluqdan əziyyət çəkdiyini deyirlər. Verilişimizə müraciət edən vətəndaşlarımızın sözü gedən problemini biz də öz növbəmizdə işıqlandıraraq aidiyyəti qurumlara ünvanladıq. Oğuz rayonunun mərkəzindən 6 kilometr qərbdə, Oğuz-Şəki şose yolunun sağında, Baş Qafqazın ətəyində yerləşən Calud kəndinin sakinləri verilişimizə müraciət ediblər. Onlar bizimlə əsəblərini tamamilə tarıma çəkən kəndin yol problemini bölüşüblər. Belə ki, kənd sakinlərinin sözlərinə görə bu yaşayış məntəqəsinin yolu bini qədimdən asfalt üzü görməyib. Artıq illərdir calutluların dərdinə çevrilən yolsuzluq insanların yayda toz torpaq, qışda isə palçıq içində olmalarına səbəb olur. Böyük əziyyət çəkən kənd sakinləri bu problemlərinin tezliklə həll olunmasını, nəhayət ki, yollarının asfaltlanması ilə ağ günə çıxacaqları günü səbirsizliklə gözləyirlər. 30 ildir bu yol ilə belə də gəlibdir, belə də gedir. Bizə bir aidiyyətli qurumlardan xahiş edirik. Yolumuzu çəkməyə bizə köməkdarlıq edirsiniz. Dəfələrlə müraciətimiz olur. 5 kilometr bizim magistral yolumuz, kəndə girən asfalt yolu tam bərbat haldadır. Sel yağış yağış yüyüb təmiz aparıb. Hazırda gəldiyimiz evimə getmək üçün gəlmişəm, keçə bilmirəm. Yolun vəziyyəti bərbat halda, gördünüz ki, çox çətin, ərzəncəli vəziyyətdədir. Yolun bu vəziyyətdə olmasından nəinki böyüklər, elə kəndin balaca sakinləri, əsasən də məktəblər əziyyət çəkirlər. Sürücülər isə torpaq yolda hərəkətin dözülməzliyindən şikayətlənirlər. 30 ildən çoxdur buradayıq. Bu yollar bərbat günündədir. Maşınlar heç nə pedaq dözür, nə təkər dözür. Gündə 10-15 dəfə rayona girib gəlirik. Bizə bir gün şərait alasın, bizim bu yolumuzu asfalt eləsinlər. Yəni biz bezmişik, daha yol kənddə nə skoru çağırıq gəlməyir. Rayona gedəsi 5 manata gedəsi yolu 15 manata taksi gedir. Sakinlərin şikayəti ilə bağlı sualımızı Oğuz rayon Calud kəndinin bələdiyyə sədri Adil Şükürov cavablandırdı. Sakinlərin əsas yol problemləri rayonla birləşən yoldur. Həmin yol istismara yarasız vəziyyətdə olduğuna görə yenidən tikilməlidir. O da bizim səlahiyyətlərimiz daxilində deyil. Qaldı ki, kənd daxili yollar kənd dağ kəndi olduğuna görə mütəmadə olaraq biz onu təmir etməyimizə baxmaraq sel suları məruz qalır. Yenə də nəzərdə tutmuşuq ki, imkanımız daxilində həmin yolu təmir edək. Calutluların yolsuzluq problemini Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən də soruşduq. Məlumat üçün bildirim ki, kəndlər arası avtomobil yollarının yenidən qurulması regionların sosial-iqtisadi inkişafı dövlət proqramları çərçivəsində öz həllini tapır və proqram çərçivəsində nəzərdə tutulmuş yolların yenidən qurulması tərəfimizdən təmin olunur. O cümlədən də Oğuz rayonu üzrə kəndlər arası avtomobil yollarının yenidən qurulması dövlət proqramı çərçivəsində nəzərdə tutulub, hansının ki, deməli, təmiri ehtiyacı var, siyasi tərtib olunub və növbəli şəkildə, mərhələ şəkildə dövlət proqramları çərçivəsində həmin kənd yollarının da, o cümlədən sizin qeyd etdiyiniz kənd yolunun da yenidən qurulması nəzərdə tutulur. Deməli, gözəl Oğuz rayonunun Calud kənd sakinlərinə hələ bir müddət də yollarının təmir olunub istifadəyə veriləcəyi günü səbirsizliklə gözləmək qalır. Ümid edək ki, verilən vədlər zamanla öz təsdiqini tapacaq və Calud kənd sakinlərini narahat edən yolsuzluq problemi geridə qalacaq və onlar da şad xəbərlərini bizim verilişdə bölüşəcəklər. O olmasın, bu olsun filmindən indi səsləndirəcəyim məşhur bir sitat əminəm ki, hamınıza tanışdı. Bazar cəmaatının Məşədi İbadı məsxərəyə qoyaraq səsləndirdiyi qızın iki adaqlısı var kəlməsi. Məşədi İbadın iki adaqlılı qızından olmasa da mübahisəli torpaq sahəsinin iki sahibindən danışacağıq. Belə ki, verilişimizə müraciət edən Həmzəyevlər ailəsinin üzvü deyir ki, ağlına gəlməyən başlarına gəlib. Ətraflı Dilşad Xəqani qızı danışacaq.
Verilişimizə müraciət edən Emin Həmzəyevin problemi hazırda ölkə hüdudlarından kənarda olan bacısı Gülşən Həmzəyevaya Masazır Bələdiyyəsi tərəfindən verilmiş torpaq sahəsi ilə bağlıdır. Emin Həmzəyev iddia edir ki, 2005-ci ildə qəsəbənin əvvəlki bələdiyyəsi tərəfindən onlara verilən torpaq sahəsinin 200 kvadrat metrlik ərazisi hazırki bələdiyyə tərəfindən başqa bir vətəndaşa ev tikmək üçün satılıb. 1980-ci ildən burada yaşadığımıza görə saxozda işləyib atam. Bacım, 2005-də bələdiyyə tərəfindən torpaq paylanırdı. Bizə də əmlak payı kimi buradan 6 sot yox, 8 sot torpaq verilib. 8 sotu da qanunu sənətlə, bələdiyyənin pulunu keçirməklə, bunu bacım alıb özünə. Bu da bugünkü gündə də gəlir ki, torpağın 2 sotunu satıblar. Bir də xəbər tutmuşam, ev tikilir. Mən neçə vaxtı gəlmədim, getmədim, baxmadım. İndi də bələdiyyə gedirəm, bizə dəfə qəbul eləyib, sənətlərə baxıb, deyib, hə, yaxşı, yoluna qoyacaq. İndi gedirəm, ya qapıda gözləməliyəm sənətlərlə, ya da ki, vabşəm deyirlər, yoxdur burada bu adam. Emin Həmzəyev deyir ki, torpağın ilkin sənədləşməsindən sonra digər sənədlərin toplanması işi ilə vaxtı ilə evin böyüyü atası məşğul olub. Sonralar isə atasının səhhətində problem yarandığından ailənin qayğıları da artıb. Torpağın sənədləşmə məsələsi arxa plana keçib. Beləcə, nə sözü gedən torpaq sahəsini abadlaşdıran olub, nə də burada tikinti edən. Üzərinə insan ayağı dəyməyən bu ərazi sahibsiz torpaq sahəsi kimi unudulub. Günlərin bir günü isə sahibi onun ərazisinin hasarlanmasından xəbər tutub. Atam 2 il insul xəstəsi oldu, ondan da sonra vəfat etdi, da başımız qarışdı ona. İndi yəni mən baxıram sənət işinə. Ona görə də 8 sot, mən 2 sota az da pul verməmişəm. Orada rüsum ödəmişəm qanunun hamısını. Biz mənim pulum, bunun onsuz da yoluna qoymalıdır. Bu xəritədə də var, çəkdiyocu da var. Bunun hamısını eləyib ki, hasar tikiləndən sonra müraciət eləmişəm. Bu da 3 aydır bu işlər gedir. Elə hamı deyir gözdə, o deyir gözdə. Adi 110 minlik xəttə, qaynaq xəttinə zəng elədim. Deyir bizlik deyil. Bəs mən kimə deməliyəm? Emin Həmzəyevin səsləndirdiyi iddialarla bağlı öncə Gülşən Həmzəyevanın torpağının 2 sotunda mənzil inşa etmiş Rasim Mərdanovla əlaqə saxladıq. Rasim Mərdanov bildirdi ki, sözü gedən torpaq sahəsi ilə bağlı bələdiyyə tərəfindən ilkin sənədlər verilib. Həmin sənədlər əsasında torpağın üzərində tikintiyə başlayıb. Onu da deyim ki, Rasim Mərdanov üzərində mənzil inşa etdiyi torpağın sənədlərini də bizə təqdim etdi. Onun sözlərindən məlum oldu ki, mübahisəli torpaq sahəsinin iki sahibi var. Məsələnin bu yerində üst tutduq Masazır bələdiyyəsinə. Söhbətimizdən məlum oldu ki, vətəndaş Həmzəyev Gülşən Mirəli qızı Masazır bələdiyyəsinə müraciət etmişdi və həmin müraciət əsasında göstərmişdi ki, ona 2005-ci il iyun ayının 20-sində 20 saylı qərarla 8 sot torpaq sahəsi fərdi yaşayışın tikintisi məqsədilə verilməsinə dair qərar qəbul edilmişdi. Sənədləşmə işləri aparılarkən məlum olmuşdu ki, həmin torpaq sahəsi ayrılarkən mühafizə zolağına düşdüyündən 2 sot torpaq sahəsi azaldılaraq 6 sot torpaq sahəsi olmuşdu ki, vətəndaş da Həmzəyev Gülşən müvafiq sənədlərdə öz imzasını qoyaraq 6 sot torpaq sahəsinə razılıq vermişdi. 2015-ci ildə isə həmin vətəndaşa müvafiq icra hakimiyyətlərindən digər sənədləşmə işlə apardıqdan sonra mülkiyyət hüququnun təsdiq edilməsi ilə bağlı hüquqverici sənəd olan çıxarış təqdim edilmişdi. Hal-hazırda isə həmin vətəndaş ona aid olmayan, yəni Masazır bələdiyyəsinin mülkiyyətində olan torpaq sahəsinin 2 sot torpaq sahəsinə dair iddia irəli sürür. Qeyd etmək istəyirik ki, hal-hazırda Masazır bələdiyyəsi bələdiyyə torpaqlarının idarə edilməsi haqqında qanuna müvafiq olaraq mülkiyyətçi olduğundan həmin torpaq sahəsinin hal-hazırda mühafizə zolağına düşüb düşməməsi ilə bağlı və eyni zamanda torpağın təyinatının hansı torpaq sahəsinə aid edilməsi ilə bağlı yararlı və ya yararsız kənd təsərrüfatı torpaq sahəsinə aid olması və ya yaşayış aid olması ilə bağlı müəyyən edilməsi məqsədi ilə Azərbaycan Respublikasının Kadastr və Yer Quruluşu Layihə Tədqiqatlar Mərkəzi müvafiq ərizə ilə müraciət etmişdir və hal-hazırda da həmin müraciət qüvvədədir və onunla bağlı müvafiq gözlənti işləri gözlənilir. Bu baxımdan vətəndaşın irəli sürdüyü iddia ki, o bu sahədə ona yanlış məlumatlar verilir və ya hər hansı bir qeyri-qanuni hərəkətlər həyata keçirilir, bu yanlışdır, çünki hər bir sənədləşmələr qanun çərçivəsində həyata keçirilir və bu ilə bağlı əgər torpaq hərraca çıxarılarsa, vətəndaşın da hüququ ola bilər ki, həmin hərrazda iştirak etsin və həmin hərrazın qalibi ola bilsin.
Görünən odur ki, Həmzəyevlər ailəsi mübahisəli torpaq sahəsi ilə bağlı məsələnin həlli üçün məhkəməyə müraciət etməlidir. Ümid edək ki, hüquq müstəvisində qanunvericiliklə müəyyənləşdirilmiş qaydada problem həllini tapacaq. Səbaylı rayonu Dağlı küçəsi 24 ünvanındakı binanın sakinləri ölümün bir addımlığında olduğunu iddia edirlər. Belə ki, onların yaşadıqları 2 əsrə yaxın yaşı olan ev qəzalı vəziyyətə düşüb və bu səbəbdən həyatları təhlükə altındadır. Könül Ərşadlı onların həyatlarını müşkülə çevirən binada olub. Burada elə hadisələr olub ki, yəni binadan qopan daş parçası uşağın başına düşüb. Binada təxminən 7-8 santdan artıq çatlar var. Təhlükəlidir, hər an bizi çökə bilər, hər an bizim başımıza bir faciə gələ bilər. Söhbət Səbayıl rayonu Bayıl qəsəbəsi Dağlı küçəsində yerləşən 24 nömrəli binadan gedir. 40 mənzilli 200 sakin olan bina təhlükənin astanasındadır. Bina deməli daş binadır, heç bir metal konstruksiyası yoxdur. Tamamilə kritik qəza vəziyyətindədir. Binada təxminən 7-8 santdan artıq çatlar var və bu binanı hər tərəfini əhatə eləyir və bu çatlar getdincə artmaqdadır və biz də sakinlər olaraq əlbəttə ki, çox narahatıq ki, bu sonda bir faciə ilə nəticələnə bilər. Zamanla artan təhlükə binanın divarları ilə yanaşı mənzillərin döşəməsinə və tavanına da təsir edib. Sanki güclü bir küləkdən dağılacaq görkəmdə olan binada, qəzalı hala artıran başqa bir amil isə yaxınlıqda olan dağdır. Sakinlər bildirir ki, dağdakı aşınmalar binadakı təhlükə riskini 1-5 artırır. Gecə sakitcilikdə görürsən səslər gəlir. Hiss olunur ki, o binanın elə bir ki, sürüşkənliyi var. Yağış yağanda da bütün evin içindədir. Yağışın. Nə qədər onun üstünə tol vursa da xeyri yoxdur. Sakinlər deyir ki, bir neçə il öncə bu küçədə 3 belə qəzalı bina olub. Onlardan ikisində restorasiya işləri həyata keçirilib. 24-cü binanın mövcud durumu, təhlükə həddinin səviyyəsi isə bərkitmə işlərinə main olub. Qəzalı binaya heç bir müdaxilə olunmasa da, çökmə üzrə olan yaşayış yerinin qarşısına sakinlər tərəfindən daşlar düzülüb. Hazırda dayaq rolunu oynayan daşlarda da sürüşmələr olur. Bu isə sakinlərin həyəcanını artıraraq onları səksəkədə saxlayır. Divar bu binaya dayaqdır. Binadakı gördüyünüz gibi divar da göz qabağındadır, axıb gedir. Bu daşları da özümüz əllə yığmışıq bura. Gördünüzsün. Bütün binanı özü ilə aparacaq bu axıntı. Sakinlərdən öyrəndik ki, yaşayış yeri vaxtı ilə Nobel qardaşları tərəfindən inzibati bina kimi inşa olunub. Müharibə zamanı isə hospital kimi fəaliyyət göstərən bina daha sonra sakinlərin istifadəsinə verilib. Təxminən 2 əsrlik yaşı olan binanın evakuasiya nərdivanları, eləcə də binaya girişi təmin edən nərdivanlar da ən azı binanın divarları qədər təhlükəlidir. Divarlardan qoparaq həyətə düşən daş parçaları isə bir neçə dəfə burada xoşa gəlməz hallara səbəb olub. Körpə uşaqlarımız var, böyüklərimiz var, kiçiklər var, hamısı yəni qorxulu şəraitdə yaşayırıq, hamımız qorxuruq. Şəxsən elə bir vəziyyət olur ki, yəni belə deyək də, uşaqları da göndərəndə məktəbə, ya çölə, irizə, tək qoya bilmirik ki, birdən bir şey ola bilər. Hər an bizə yəni ölüm təhlükəsi gözləyir də, yəni buna göz yumulmasın. Yəni ki, burada elə bir hadisələr olub ki, yəni daş da düşüb uşağın başına yarılıb, Şahin müəllimin oğlunun başına düşüb daş başı yarılır. Yəni, belə bir hadisələr də olur. Yəni, bizim öz evimizdə, biz oturduğumuz yerdə bir dörsən patoloq tökülür aşağı. Biz hələ aşağıdan bir diktat vurmuşuq ki, başımıza tökülməsin, biz tökülsün diktin üstünə. Yəni, həyatımız üçün çox təhlükəlidir. Yəni, bu da biz çox qorxuruq. Yəni ki, burada vəziyyətin belə olduğunu. Sakinlərin qorxulu yuxusuna dönən binanın aqibətini öyrənmək üçün Səbail rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Bildirildi ki, Səbail rayon icra hakimiyyətinin və aidiyyatı qurumları mütəxəssislərinin iştirakı ilə sözü gedən ünvana yerində baxış keçiriləcək. Müvafiq rəyin verilməsi ilə bağlı əlaqədar qurumlara rəsmi müraciətlər göndəriləcək. Qurum tərəfindən həmçinin bildirildi ki, Bakı şəhər icra hakimiyyəti və Səbail rayon icra hakimiyyəti tərəfindən qəzalı binalar ilə bağlı rəsmi komissiyalar yaradılıb və hal-hazırda rayon ərazisində komissiyalar qəzalı binalar ilə bağlı müvafiq sənədləşmə işlərini həyata keçirir. Hələlik isə biz ümid edək ki, qəzalı binanın aqibəti sakinlərin qorxuları reallaşmadan həll olunar. Arzu edək ki, tezliklə onların üzündə qorxudan səksəkə yox, gözlərində sevinc olsun. Ve
Xeyir işimiz bugünlük işini yekunlaşdırır. Xatırlatmaq istərdim ki, sizdə qarşılaşdığınız problemi telefonunuza çəkərək bizim WhatsApp nömrəmizə göndərə bilərsiniz. Amma nəzərə alın ki, video görüntünü çəkərək telefonunuzu mütləq üfüqi, yəni horizontal vəziyyətdə tutmalısınız. Şikayətləriniz üçün daim açıq olan qaynar xəttimiz isə 055-510-0202-dir. Sabahdakı sağ olun, salamat qalın.